Çoxdan gözlədiyiniz Kürxəzər Şadlıq Sarayı 50 və 150 nəfərlik zalı ilə tam fərqli formatda yenidən ixtiyarınızdadır. Profesional xidmət, çox çeşitli menyu ilə ləzzətli təyəmlər, peşəkar musiqiçilər sizin özəl gününüzə dəyər qatacaq. Bir sözlə, toy, nişan, xına və ad günlərinizi könül rahatlığı ilə bizə həvalə edə bilərsiniz. Həmçinin Kürxəzər Şadlıq Sarayı şəhid ailələri, qazilərə, müharibə iştirakçılarına xüsusi endirimlər təqdim edir. Hər zaman olduğu kimi bu məkan xeyriyyə işlərinə davam edir.